Uzun vlog. Gedirik hara? Şənliyə. Aha, gedirik, bayramdır, tətildir. Ondan istifadə BBC ilə gedir gəzməyə. Əl elə. Dayımla bir dəfə oynamışam, kazanmışam mən. Yarışdan sonra birlikdə sürüşkənlərə getdilər. Bu Musadır, mənim şagirdim. Uşaqlığından bəri mənimlədir demək olar ki, birlikdə çox əylənirlər gördüyünüz kimi. Burada vaxt tapıb məcbur şəkil çəkdirtirəm onlara. İloşu bəzəyirlər. Burada da qum edirik. Düzdür, biraz sağa sola çox dağıtdıq. Axır gəlib bizə xəbərdarlıq elədilər ki, bəs dağıtmaq olmaz. Yəni siz dağıtmayın uşaqlar. Burada da günün son şəkilləri. Xoş istirahətlər.